Nə bilirdik ki, illər ötəcək, uşaqlıq illəri gəlib keçəcək. 11 il yaşayıb boy atdığımız bu məktəb illəri sona yetəcək. Respublikanın hər yerində olduğu kimi Quba rayon 6 saylı məktəbin məzunları son zəngə hazırlaşırlar. Təlaş və həyəcan içində olduqlarını isə gizlətməyə çalışsalar da gözlərindən hansı hissləri yaşadıqları oxunur. Biraz sevincli, biraz da kədərlidirlər. Ümid dolu gələcəyə addımladıqları üçün sevincli, onlara 11 il qucaq açan doğma məktəblərindən ayrılmaq ərəfəsində olduqları üçün isə kədərlidirlər. Son zəng üçün hazırladıqları rəqslərin, mahnıların hansı tonda olmasından asılı olmadan, onların keçirdikləri hisslər sanki notlara təsir edərək onları da titrədir. Bilmirdik 11-i biz verəcək, qurtarırıq. Sanki hər şey qəhvədən çatdı sona. İliyələ arzuladıq biz bu günü, biz bu anı. Çatdı uşaqlığın sonu. Hər gün öz hökmü var, bax ayrılır bizim yollar. Aşır daşır qəlbimizdə arzular. Keçən əsizin verir xatirədə xoş arzular. Müəllimlərinin hər sözünü yaddaşlarına daha yaxşı yazmaq, onun dediklərini səsi ilə bircə xatirələrinə əbədi yazmaq üçün hər kəlməsini diqqətlə dinləyən məzunlar bu gün müəllimlərinə minnətdarlıq hissi ilə baxırlar. Artıq sonuncu günləri yaşayırıq. Biz sizlə çox gözəl günlər keçirdik, xoş günlər keçirdik. Yadda qalan çox böyük bir xatirələrimiz oldu. Son zəng məşqləri gedir. Hər məşq edərkən görürəm ki, günlər yaxınlaşır. Artıq biz gələn həftə, may ayının 14-ü sizi həyata atacaqlıq uşaqlar. Amma bu həyatda sizə gözəl uğurlar arz edirəm. Heç ayağınız daşa dəyməsin. Həmişə üzünüz ağ, alnınız açıq, xoş günlər keçirəsiniz. Quba təhsilinə uğur qazandıran məktəblərdən biri olan 6 saylı tam orta məktəbin məzunlarından çoxu artıq birinci qəbul imtahanlarında yüksək nəticələr göstərə biliblər. Bizim uşaqlarımız hər il olduğu kimi bu ildə yüksək nəticələr göstəriblər. Məndə bu il öz sinifimdə iki qat sevinc var. O sevinclərdən biri, mən bir valideyn, həm də müəllim kimi, həm öz sinifimə, həm də o sinifdə oxuyan öz qızım da, Jalə Balayeva, bu il məktəbi qutarır, məzun olurlar. Mən onlara hamısına can sağlığı arzulayıram. İnşallah ikinci imtahanlarında da ən yüksək nəticələri məhz bizim uşaqlara arzulayıram. Çünki onlar buna layiqdirlər və öz müəllimlərinin, məktəblərinin adını daha da yüksəklərə yazmağı bacaracaqlar. Buna hamımız ümid edirik. Bizim uşaqlar 16 nəfərdən ibarətdir. Mənim sinifim 11B. Onlardan 11-i ali məktəbə imtahan vermiş, yüksək nəticələr göstərmişlər. Keçid balını hamısı yüksək yığmışlar və ən sevindirici haldır ki, o uşaqlardan biri şəxsən mənim sinifimdə olduğu üçün Hüseynzadə İsmail Yunusoğlu 624 yığıb ən yüksək nəticəni göstərib və ikinci imtahanda da onların hamısına arzulayırıq ki, bu yüksək nəticələrində ən yüksəyinə 700 balı toplayaraq məktəbimizi və bütün kollektivimizi sevindirsinlər. Uğurlar. Qəbul imtahanlarında əldə olunan yüksək nailiyyətlərdən başqa məktəbin Şahinlər komandası, Şahinlər hərbi idman oyunları zamanı Respublika üzrə 3-cü yerə layiq görülüblər. Bundan başqa məktəbin şagirdləri Azərbaycanı Respublikadan kənarda uğurla təmsil edirlər. Rəqs məktəbində rəqsdə 7 yaşımdan başlamışam. Hal-hazırda 6-cı ilim ki, mən rəqs məktəbində iştirak eləyirəm. Rəqs məktəbindən dəfələrlə xarici ölkələrdə Respublikamızı təmsil eləmişəm.